Bugün 14 iyul Sumqayıt Apellyasiya Məhkəməsində hakim Lətifə Məmmədovanın sədrliyi ilə, eləcə də hakimlər Rasim İskəndərov və Mübariz Zeynalovun tərkib heyəti ilə gənc fəal Cabbar Savalanlının 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə Sumqayıt Şəhər Məhkəməsinin 4 may 2011-ci il tarixli hökmündən verilmiş apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. İclasda Cabbar Savalanlı, onun vəkilləri Əsəbəli Mustafayev, Anar Qasımov və dövlət ittihamçısı Tural Yusifov iştirak ediblər. İlk olaraq keçən prosesdə müdafiə tərəfin təmin olunmuş vəsadətinə əsasən Cabbar Savalanlının işinə hal şahidi kimi cəlb edilmiş Vüsal Əliyevin istintaqdakı rolu barədə məlumatlar məhkəməyə təqdim edilib. Məhkəmə cinayət işinə baxış keçirərkən gənc fəalın işində hal şahidliyi edən Rəhim Niftəliyevin adının həm 3-cü bölmənin, həm də polis idarəsinin keçirdiyi əməliyyatlarda qeydə alındığını müəyyən edib. Bundan sonra müdafiə tərəfin vəkilləri Əsəbəli Mustafayev və Anar Qasımov hal şahidlərinin və əməliyyatçıların ifadələrinin məhkəmədə dinlənilməsi barədə vəsadət qaldırıblar. Qısa sürə müşavirədən sonra hakim Lətifə Məmmədova müdafiə tərəfin vəsadətinin qismən təmin edilməsi, əməliyyatçıların iclasa gələrək ifadələrinin dinlənilməsi barədə vəsadətin təmin olunduğunu elan edərək prosesi 19 iyul saat 15:30-a təyin edib. Xatırladaq ki, Cabbar Savalanlı fevralın 5-də qanunsuz narkotik saxlamaq ittihamı ilə həbs edilib. Cabbar Savalanlıya Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama cinayət işi açılıb. Sumqayıt Şəhər Məhkəməsi Cabbar Savalanlının 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə 4 may 2011-ci ildə hökm verib. Lakin onun sosial şəbəkələrdə iqtidar əleyhinə səsləndirdiyi fikirlərə görə həbs olunmağı istisna edilmir.